YouTube kanalımıza abone olun. Gəncədə bıçaqlama hadisəsi baş verib. Oxuaz xəbər verir ki, hadisə şəhərin Cavadxan qəsəbəsində qeydə alınıb. 1990-cı il təvəllüdlü Vüsal Rəhimov sol budun qardaşı, 1992-ci il təvəllüdlü Ana Rəhimov isə qolun bıçaq xəsarəti ilə xəstəxanaya yerləşdirilib. Məlumata görə qardaşları Göygöl rayonu Murovdağ qəsəbə sakini 1994-cü il təvəllüdlü Əliyev Mərhəmət Rəhimovlu bıçaqlayıb. Əliyev qardaşlar tərəfindən döyüldüyü üçün onları bıçaqlayıb. Faktla bağlı araşdırma aparılır.